Bağırsaq çox önəmlidir. Bağırsağı yaxşı deyil. Ona görə də bu 2 illik aşınmalardan kurtula bilmir. Düzdür, antibiyotik bir bəhanə olaraq bunu ortaya çıxardıb, bir pnevmoniya getirdi, onun üzərinə antibiyotik müalicəsi alıb, antibiyotik bu dərəcəyə çatdırmıyor. O qədər uşaq var antibiyotik istifadə edən. O zaman hamıda mı alergiya yaransın? Yox. Sadəcə bunun bağırsaq immun sistemi zəif olduğuna görə bu dərəcədə artıq qaşınmalarla ortaya çıxır. Sonra ağır metalları çox yüksək çıxır. Su çek analizində mineralları çox zəifdir. Yəni bazal metabolizması da çox zəifdir. Sonra vitaminlərindən D vitamini demək olar ki, yoxdur, yox səviyyəsindədir. Hansı ki, immuniteti üçün D vitamini çox önəmlidir. B12 vitamini də yox kimidir, 5 qat aşağıdır. Vitamin D isə 8 qat aşağıdır. Ondan sonra qaraciyər yüklənməsi çıxmışdı GSM-də. Baxın, onun göstəricisi olaraq qamma-glutamin transferaziniz çox yüksəkdir. Amilaza, lipaza normaldır, amma immunoglobulin E-si 748 çox yüksəkdir. Yəni, immunoglobulin E aracılığı allergik reaksiyası var uşaqda. Yaxşı. Və biz bunun müalicəsini ilk olaraq detoksla başlayacağıq. Oldu mu? 2 həftə sonra da kontrola gələcəksiniz. Yaxşı.